Koronavirus səbəbindən bütün tədbirlərin və planların təxirə düşməsinə baxmayaraq, Apple şirkəti iki yeni cihazını təqdim edib. iPhone 11 Pro Max-a bənzəyən iPad Pro 2020 və yenilənmiş MacBook Air 2020 Apple-ın rəsmi saytında yerləşdirilib. Android 11 və MIUI 12-ni əldə edəcək Xiaomi smartfonlarının siyahısı isə mediaya sızıb. Ötən həftənin maraqlı xəbərlərindən biri də Azercell-in koronavirus səbəbindən səfərləri təxirə düşən xaricdəki Azərbaycan vətəndaşlarının balansını artırması və təbibə edilən zəngləri pulsuz etməsi olub. İndi isə Azercell-in təqdimatında ötən həftənin hadisələrinə Teknews-də nəzər salaq. Azercell, rəqəmsal dünyanı yarat. Apple şirkəti dünən MacBook Air 2020 ilə birlikdə iPad Pro 2020 planşet modelini təqdim etdi. Yeni iPad Pro 2020 daha güclü prosesor, lidar skanerli ikili arxa kamera, studiya keyfiyyətli yenilənmiş mikrofonlar və touchpad-ə sahib klaviatura dəstəyini əldə edib. Əvvəlki modellər kimi iPad Pro 2020 də iki versiyada təqdim olunur: 11 düyüm ekrana və 12.9 düyüm ekrana sahib modellər. Əvvəlki modellərdən bəri ekran heç də dəyişməyib. Belə 11 düyümlü iPad Pro 2020 modeli 2380x1668 piksel keyfiyyətli IPS ekrana, 12.9 düyümlü iPad Pro 2020 modeli isə 2732x2048 piksel keyfiyyətli IPS ekrana sahib olub. Ekranlar həmçinin 120 Hz-lik təsvir yeniləməsini, True Tone texnologiyasını və DCI P3 rəng əhatəsini dəstəkləyir. Xarici görünüş isə yeni iPad Pro-nu əvvəlki modellərdən ikili arxa kamera ilə fərqləndirmək olar. Yeni planşet modelinin arxa kamerası iPhone 11 Pro smartfonunun arxa kamerası tərzində reallaşdırılıb. Beləliklə, standart 12 megapiksellik geniş buzaqlı kameranın yanına həmçinin 10 megapiksellik ultra geniş buzaqlı kamera modulu və lidar skaneri əlavə olunub. Sanki Apple bu cihaz ilə iPhone Pro Max Max smartfonunu təqdim edib. Yeni Android 11 əməliyyat sistemi artıq tərtibatçılar üçün aktivdir. MIUI 12 istifadəçi interfeysinin isə may ayında təqdim olunacağı gözlənilir. Lakin Xiaomi Android 11 ilə MIUI 12-ni əldə edəcək smartfon modellərinin siyahısını hələ də təqdim etməyib. Şirkətin yerinə həmin məlumatı insiderlər veriblər. Belə ki, onlar Android 11 ilə MIUI 12-ni əldə edəcək Xiaomi smartfonlarını təqdim ediblər. Xiaomi Mi 10, Mi 10 Pro, Mi 8, Mi 9, Mi 9 Lite, Mi 9 SE, Mi 9 T, Mi 9 T Pro, Mi Max 3, Mi Mix, Mi Mix 2, Mi Mix 2S, Mi Mix 3, Mi Note 3, Mi Note 10 və Mi Note 10 Pro smartfonlarını bu seriyada yer alıb. Bundan əlavə Redmi smartfonları üçün də bir siyahı hazırlanıbdır. Həmin cihazlarla YouTube videomuzun açıqlama qismində olan linkdən tanış ola bilərsiniz. Geridə qoyduğumuz həftə koronavirus pandemiyası ilə bağlı səfərlərin və uçuşların təxirə düşməsi ilə bir çox Azərbaycan vətəndaşı ölkəyə qayıda bilmirdi. Yaranmış vəziyyətdən əziyyət çəkən vətəndaşlarımızın qohum və yaxınları ilə əlaqə saxlaması üçün Azercell həmin şəxslərin nömrələrinə 50 manatlıq balans yükləməsi sosial şəbəkə istifadəçiləri tərəfindən çox yaxşı addım kimi qarşılandı. Əlavə olaraq mart ayının 17-sindən Azercell təbibin qaynar xətti olan 1542-yə zəngləri tamamilə pulsuz edib. Yaxşı xəbər də ondan ibarətdir ki, Azərbaycan tərəfi xüsusi reyslər vasitəsilə problem yaşayan vətəndaşlarımızın ölkəyə gəlməsini təmin edib və bu problem aradan qalxıb. Daha çox texnoloji və maraqlı məlumatlardan xəbər tutmaq üçün əllərinizi hər gün sabunla yaxşıca yuyun. Ehtiyac olmadığı halda çölə çıxıb insanlarla ünsiyyətdə olmayın. Bir bayramı da evdə sakitcə keçirək, qohumlara getməsək də olar.